بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين اللهم صل على محمد وعلى آل محمد كما صليت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد وبارك على محمد وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد أما بعد السلام عليكم ورحمة الله وبركاته Aqidə tülmuslim fi bəbi rizq. Bugünkü inşallah danışacağımız mövzu müminin ruzi babında, yəni ruzi mövzusunda ehtiqadı. Hər bir müminin ruzi babında ehtiqadı olmalıdır. Bu çox mühümdür, qardaşlar, ona görə də yəni istəyirəm xatırladan. Bu çox vacibdir bunları bilmək. Və burada müəllif bir neçə məsələni izah edir ki, ruzi mövzusunda ehtiqadımız nə olmalıdır, qardaşlar. Çünki hər birimiz Allah təbarəkə və təalənin ruzisində ruzilənirik. Allah təala hər birimizi ruziləndirir, hər birimizi. Və bizim ehtiqadımız, yəni bunu necə qarşılamalıyıq, bizim ruzi mövzusunda ehtiqadımız necə olmalıdır? Çox mühümdür. Ən birincisi, əvvələn bu olmalıdır ki, sən ehtiqad etməlisən ki, İnna Allaha subhanahu vahdahu huvar rəzzaq zul quvvətil mətin. Ən birinci, ilk şey olmalıdır ki, sən ehtiqad edərsən ki, ruzini verə Allah təbarəkə və təalədir. Yəni, sənə ruzi başqası tərəfindən gəlmir. Ruzi gəlir Allah tərəfindən. Rəzzaq Allahdır. Yəni, ruzi verən Allahdır. Allah təbarəkə və təalə buyurur, Allahüllezi xaləqəkum, Allah sizi xəlq etdi, thummə rəzəqəkum, fikir verin, sonra sizə ruzi verdi. Yəni, xəlq edən də, ruzi verən də Allah təbarəkə və təalədir. Thummə yumitukum, sonra öldürəcək, thummə yuhyikum, sonra sizi dirildəcək. Yəni, öldürən də, dirildən də Allahdır. Həmçinin Allah təala buyurur, Qul, mən yarzuqukum minəs-səmai vəl-ard. De ki, göylərdən və yerdən sizi ruziləndirən kimdir? Göylərdən və yerdən sizi ruziləndirən kimdir? Yəni, sən soruşsan onlardan, onlar deyəcəklə Allah. Yəni, ruzi verən Allahdır. Bu, başqa ayda buyurur, وَرَزَقَكُمْ مِنَ الطَّيِّبَاتِ Allah sizi gözəl işlərlə ruziləndirdi, gözəl şeylərlə. İzən, كُلُّ مَا بِيَدِ الْمُسْلِمِ فِي هَذِهِ الدُّنْيَا Müəllif deyir, bu dünyada müsəlmanın əlində olan hər bir şey Allahın ona olan ruzisidir. Hər bir şey. Allah Taala nə veribsə sənə bu dünyada, sənin nəyin varsa, hamısı Allahın sənə olan ruzisidir. Mal, var dövlət, oğul, uşaq, hər bir nemətdə, sıhhət, sağlamlığın, afiyət, hər bir şey nə varsa bu dünyada sənin üzərində Eytiqat etməlisən ki, verən o ruzinin sahibi kimdir? Allah təbarəkə və təalə. İkinci eytiqadın. Rızqul xalq fi dünya min sifətilləhi dəllə alə kəməl rububiyyətihi və qayyumiyyətihi. Allah təbarəkə və təalənin məxluqatına ruzi verməsi onun kamil sifətinə dəlalət edir. Kamil sifətinə, yəni insan baxsa yaradılmışlara, məxluqata, yer üzündə olanlar, suyun altında olanlar, dağlarda olanlar, bütün kainatda, bütün dünyada nə qədər məxluq var. Təsəvvür edirsiniz, suyun dibində nə qədər məxluqlar var, Allah təbarəkə və təalə onları ruziləndirir orada. Həmçinin yerin üzündə səhralıq, dağlar, heyvanlar və s. insanlar, cinlər, Nə qədər məxluqat var, Allah təbarəkə və təalə ruziləndirir və bu da dəlalət edir ki, Allah təbarəkə və təalə sifətləri kamildir. Yəni, sənə öyrədir ki, Allah nə qədər əzəmətlidir. Bütün hamısını ruziləndirir Allah təbarəkə və təalə. Üçüncüsü, bu qədərlə bağlıdır. Yəni, qədərə iman gətirməyin ləvazimidir. Necə? İnsan
bilir ki kullu hayr ve kullu rızk yukaddiruhu Allah lil abd la yumkin an yukhtiahu ve yastahil an yusiba gayrahu. Allah Teala kimə nə ruzi verirsə, nə ruzi təqdir edibsə, hansımızasa mümkün olmayan bir şeydir ki, səndən azalsın, sənin payın başqasına getsin. Artıq yəni qədərdə yazılıb hamısı. Yəni, bu baxımdan deyiblə qədərlə bağlıdır. Aydındır? Yəni ola bilməz ki, mümkün olmayan bir şeydir ki, Allah təbaraka və təala sənə təqdir edib sənin üzərinə müəyyən ruzini, müəyyən neməti, xeyri və görürsən sənə gəlmir, başqasına gedir. Yəni, bu da artıq yəni qədərə imandır. Yəni sən etiqad edirsən ki, Allah təbaraka və təala hər şeyi artıq təqdir edib, hər hamının ruzisini. Mümkün olmaz ki, sənin payın başqasına satsın, səndən azalsın, sənə gəlmədi. Sənə yazılan sənə gəlmədi. Ola bilməz bu. Aydındır, çünki Allah təala baxın buyurur ki, وَمَا مِنْ دَابَّتٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللّٰهِ رِزْقُهَا. Yer üzündə elə bir canlı yoxdur ki, onun ruzisi Allaha aid olmasın. Sonra deyir ki, Allah təala وَيَعْلَمُ مُسْتَقَرَّهَا وَمُسْتَوْدَعَهَا. Allah təala onların qərar tutduqları yeri də, qorunub saxlandıqları yerləri də bilir. كُلُّ فِي كِتَابٍ مُبِينٍ. Bunların hamısı açıq, aydın bir kitabdadır. Yəni, lövhül məhfuzdadır. Aydındır, yəni hər şey təqdir olunub. Allah təbarəkə və təala insanları xəlq edib, qardaşlar, elə-belə buraxmayıb, ac, susuz, ruzisiz buraxmayıb. Nə qədər məxluq xəlq edibsə, Allah təbarəkə və təala onların hamısını, ruzisini verib. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnnə nəfsən lən təmud, heç bir nəfs ölməyəcək, hətta təstəkmilə rızquha, ruzisi tamamlanmamış. Yəni, ruzisi tamamlanmamış heç bir kəs, heç bir nəfs ölməyəcək. Yəni, hamısının ruzisi tamamlanmalıdır. Fəttəqullaha, Allahdan deyir, qorxun, fə əcmilu fit tələb və tələbi, yəni, ruzini gözəl şəkildə tələb edin. Aydındır. Sonra buyurur ki, İnnə rızqaq ya abdəllah, kətəbə ləkə bi diqqa, hətta l-quruş, hətta l-luqmə. Deyir ki, qardaşlar, sənin ruzin, hər kəsin ruzisi dəqiqliklə yazılmışdır. Hətta bir qəpi olsa belə, hətta bir loqma sən ki, ağzıva alıb yiyirsən, o dəqiqliklə yazılmışdır ki, səninkidir. Yəni, sənin ruzindir. Yəni, sən buna etiqad etməlisən. Və əntə fi batni ummik. Hətta sən ananın bətnində, anavın bətnində olduğun halda bu artıq yazılmışdır ki, sənin ruzin nə qədər olacaq. Sənin ruzin nə qədər olacaq? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnnə əhədəkum yücmə xalquhu fi batni ummihi 40 yevmən. Sizdən hər birinizin xəlqi, yaradılışı anasının bətrində 40 gün olur. Thümmə yakunu aləqatən, sonra deyir, qan halında olur. Mislə zəlik, yəni həmin 40 gün. Thümmə yakunu mudğa, sonra ət parçası. Thumma yeb'asullahu melekan fe yu'mar bi arba'i kelimat. Sonra Allah tebaraka ve teala bir melek gönderir ve ona 4 şeyi emredir. Melek ona 4 şeyi emredir orada. Ve yuqalu lehu, deyilir ki ona, uktub amalehu. Onun əməlini yaz. Meleke deyilir ki onun əməlini yaz. Sonra deyir nəyini yaz? Ve rizqahu, ruzisini de yaz. Yəni, hələ anasının bətnindən çıxmayıb insan, artıq anasının bətnində ruzisi yazılır. Və əcələhu və şəqiyyun əhu səid, həmçinin əcəli, yəni ölüm vaxtı və xoşbəxt və ya bədbəxt olacağı. Fə vəllahi ləzi lə iləhə huvə. Deyir, Allah hamd olsun ki, ləv içtəmət əd-dünyə kulluhə. Əgər bütün dünya, bütün insanlar, yəni bütün əskərlər, yəni bu dünyanın qoşunları hamısı yığılışsa, sənə bir stəkan suyu içirtmək istəsələr ki, sənə içirtsinlər, yəni bütün dünya, əgər Allah təbaraka və təala o suyu sənə içməyi yazmayıbsa qədərdə, onu sənə içirdə bilməyəcəklər. Bu dəqiq bilinə məsələdir. Həmçinin əksi yazılıbsa ki, sən bunu içməlisən, Allah təala yazıb, adicə su, bir qurtum su içməlisən, sən bütün dünya çalışsa ki, bunu sənə içizdirməsin, mani olsunlar, sən onu içməmiş ölməyəcəksən. Sən onu içməmiş ölməyəcəksən. Bu etiqadımız qardaşı, buna mütləq etiqad etmək lazımdır. Dördüncüsü,
Allah təbarəkə və təalə fikir diqqətlə. Ən təqsim ərzaq beynən nəs lə əlaqətə ləhu bil həsəb və lə bin nəsə və lə bil aql və zəkə. Allahın insanlar arasında ruzini bölməsi, insanların zəkalı, ağıllı, filan nəsəblidir, filan kəsdir, bu ilə olmuyor. Yəni, Allah Teala buna görə bölmüyor. Sən ağıllısan, sənə çox verib, filan kəs filan haralıdır, nəsəbi filan kəsdir, filan kəs nəsilindəndir, ona ruzu çox verib, sən yetimsən, sənə az verib, belə ruzu, yəni təqsimat bu cür olmuyor. Bax, ehtiqadımızdır bu. Allah Tebaraka ve Teala bu cür eləmiyib. Filan kəs günahkardır, onun ruzisi azdır, filan kəs çox ibadət edir deyə Allah onun ruzisini artırıb. Aydındır? Allah Tebaraka ve Teala görürsən ki, bəzən məcnuna, ağılı olmayana və ya asiyə elə ruzi verir ki, ağıl sahibi, zəkalı insana o ruzini vermir. Hikmətini də Allah bilir. Hikmətini də özü bilir Allah Tebaraka ve Teala'nın. Aydındır? Yəni, ruzinin bölünməsi kiminsə hörmətli olmasına görə olmuyor. Yəni, Allah Tebaraka ve Teala mülk sahibi olan ruzini öz hikmətinə görə, kimə az verir, kimə çox verir, öz hikmətinə görə Allah bilir onun hikmətini. Yəni, Allah Tebaraka ve Teala öz hikmətinə görə ruzini bölür. Və bu da ehtiqadımızdır. Beşincisi, İnnə rızq yücrə lil'abd liyəstə'inə bihi alə ta'ati rabbihi. Bu da ehtiqad olunan məsələdir. İnsanın üzərinə Allahdan ruzi gəlir, ona görə ki, o ruzini, Allah o ruzini ona görə verir ki, sən o ruzini Allaha itaətə, Allaha yaxınlaşmağa kömək olsun sənə. O ruzi sənin Allaha yaxınlaşmağına kömək olsun. Şeyxülislam İbn Teymiyə rahiməhullah buyurur ki, İnnəmə xaləqəllahul xalq, Allah məxluqatı yarattı ki, liyəbudu, ona ibadət etsinlər. Fikir verin. Yəni, insanlar məxluqat yaradılıb ki, Allaha ibadət etsin. Və innəmə xaləqə rızq ləhum. Ruzini də onlar üçün yarattı. Liyəstə'inu bihi alə ibadətihi, onların Allaha ibadət etməsinə kömək olsun deyə. Aydın oldu? Mən çox dəqiq söhbətdir, qardaşlar, fikir verir. İzən, yu'tik Allah subhanəhu mə ətaqə. Allah Teala nə kimi nemətlər verib sənə, ona görə verməyib sən onunla oynayasan, əylənəsən, şəllənəsən, o nemətlərlə ahirəti unudasan. Buna görə verməyib. Nə nemət veribsə Allah Tebaraka və Teala səni xidmət etməlidir o Allaha yaxınlaşmaq üçün. Misal üçün Allah Tebaraka və Teala sənə mini verib, gözəl ev verib, övlad verib, var dövlət. Nə üçün verib? Sən ibadət etmirsən Allaha. Bax, bu nemətlər kömək olsun sənə. Yəni, mini rahatçılıq versin sənə, meclisdə gedərsən, namazlara gedərsən, xeyir məclisinə, yəni mini o ruzini Allaha yaxınlaşmaq üçün sərf edərsən. Ev. Verməyib ki, evdə fahişəlik, evdə pis-pis şeylər, evə televizor gətirib salasan, evdə seriallara baxasan, o ruzini sən Allahdan uzaqlaşdırmaq üçün sərf edəsən. Aydın oldu? Sağlamlıq. Ən böyük nem, ən böyük ruzidir sən Allahdan. Afiyyət. Əlin olması, ayağın olması, gözün olması. Verməyib ki, sən onunla restoranlara, barlara gedəsən, ayağınla. Verməyib ki, bu əlinlə günah işlər görəsən. Verib ki, Allah Tebaraka və Teala bu sağlamlığı, yəni ona ibadət etməyə, ona yaxın olasan, yəni bu sağlamlığı sərf edəsən Allaha yaxınlaşmaq üçün. Qardaşlar, hər bir şey, hətta salih, hətta övla, hətta zövcə, hətta hər bir şey bu dünyada nə veribsə, xidmət etməlidir sənə nə üçün? Allaha yaxınlaşmaq üçün. Yəni, ona görə, yəni, o insan qorxmalıdır ki, Allah, yəni, bilməlidir ki, Allahın qarşısında nə cavab verəcək, yəni, o öz evinə haramlar gətirir. O miniyinlə haramlar iş görür. Allah da maşın verib, haramları istifadə edir. O insan fikirləşməlidir, Allahın qarşısında nə cavab verəcək, evə haram vəsaitlər gətirib öz evinə. Allah da ruzi verib, Allah da mal verib, var dövlət, var dövləti haramlara sərf edir. O insan fikirləşməlidir ki, qiyamət günü Allahın qarşısında nə cavab verəcək? Verdiyi ruzini harama xəcləyib. Sənə ruzini verən kim idi?
Verməmişdi gedib harama xərcləyəsən, verməmişdi ki, gedib əylənəsən, gedib şəllənəsən, gedib neyəsən haramlardan, vermişdi ki, nəyə görə? Xidmət etsin o ruzi. O ruzinin səbəbi ilə Allaha yaxınlaşasan. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, ruzini də xalq etdi ki, ibadətinə kömək olsun. Yəni səni yaratdı ibadət üçün, ruzini də verdi ki, ibadətinə kömək olsun. Aydın oldu, o da çox mühümdür. Yəni ruzi buna görə gəlməyib ki, sən öz başına hər şey eləyəsən. Ruzi gəlib ki, hətta paltar, geyim, ayaqqabı, köynək verməyib ki, geyinib bəzənib kiminsə qarşısına çıxasan. Hansısa filankəsin toyuna gedəsən, bəzənəsən, hansı asililər məclislərə, haram məclislərə yəni. Ona görə verməyib ki, sən bundan, buna görə istifadə edəsən. Verib ki, Allah təbarəkə və təala onun qarşısında ən gözəl libasda dayanasan. Və ya və s. başqa xeyirlər. Buna görə verib Allah təbarəkə. Vallahi qardaş, hər bir şey, hətta paltarı da, hər bir, yəni sənin bu dünyada nə yoxdur üzərində, hər bir şey ona görə verib. Allah Subhanahu wa ta'ala. İzən, fəl-yu'iddə kullu nisualin zəlikə liyum cevabin. Şeyh buyurur ki, hər birimiz, bax bu verilən ruzisinə görə haramları xərclədiyi üçün cavaba hazırlaşsın qiyamət günü. Nə cavab verəcək? Altıncısı, Kəsirə mə yurbitu fil-Qur'an beynə rızqilləh lil-abdu və beynə mutaləbəti l-ibədə lil-nifaq fi səbilillah. Allah Ta'ala Qur'anda nə qədər ruzini zikr edib? Yəni biz qullarımıza ruzi verdik. Bağlayıb nəyə? Allah Taala deyib, verdi, qoy onlar Allah yolunda xərcləsinlər deyir. Yəni ayələr var Quranda ki, biz sizi ruziləndirdik, onlar əksər halda Quranda yanaşı gəlib. Nə ilə? Xərcliyün. Yəni veririk, xərcliyün. Və xərcliyünlə yanaşı gəlib. Allah Tabaraka və Teala buyurur ki, وَاَنْفِقُوا مِمَّا رَزَقْنَاكُمْ مِنْ قَبْلِ Ən yətiyə əhədəkum ilməud. Sizə ölüm gəlməmişdən qabaq verdiyimiz ruzidən xərcləyin. Fikir verin, verdiyimiz ruzi və xərcləyin. Verdiyimiz ruzidən xərcləyin. Sonra buyur ki, Allah Subhanahu wa ta'ala Qulli ibadiyəl-ləzinə əmənu yuqimus salət. İman gətirən qullarıma dinən ki, namaz qılsınlar və yunfiqu xərcləsinlər. Nəyi? Mimmə rəzəqnəhum, onlara verdiyimiz ruzisini, ruzini. Yəni, verilən ruzi yanaşı gəlib xərcləməklə. Aydın oldu. Başqa ayda buyur, Əllədinə yuqimuna salata və mimmə rəzəqnəhum yunfiqun. O kəslər ki, namaz qılır və verdiyimiz ruzini xərcləyir. Fikir verin, verdiyimiz ruzini xərcləyir. İn hadihil ayat və əmsəlihə, bu ayələr və bu kimi ayələr tədullu əl ənnə minəl məqasirəl əsasiyyə li rızqilləh lil abd. Öyrədir ki, sənə Allahın qulunun üzərinə verdiyi ruzinin əsası, məqsəd odur ki, huvə ən yutəəbbəd Allah bi hədə rızq, o ruzi ilə Allaha ibadət etsin. Necə? Xərcləməklə. Ruzi verib, ruzi ilə necə Allaha ibadət etmək olar? Xərcləməklə. Və lihədə təcid ənəl fuqaha yazquruna fi qutubul fiqh. Ona görə də görürsən ki, fəqihlər öz fiqh kitablarında yazırlar ki, ən aləl ibad ibadatu maliyyə və yədribuna lizəlikə məsələ əzzəkat və ibadəti bədəniyyə kəssalət. Öz kitablarında deyirlər ki, ibadət fərqlənir. Var malla olunan ibadət, var bədənlə olunan ibadət. Malla olunan ibadət, yəni zəkat, sədəqə və s. bədənlə olunan ibadət, namaz, oruc və s. Və həmçinin qeyd edirlər ki, həm malla və həm bədənlə olunan ibadət var. Cəm olunur. Hansıdır? Həc. Yəni sən həm həc öz Allahın verdiyi ruzini sərf edirsən, Allah yolunda həccə çıxırsan və həm bədəni ibadət edirsən, həm də malla ibadət edirsən. Fə əndə tunfiqu min rızqilləhi və təsruf və təsruf fil həcc tətəəbbəd bidəlik Allah. Allah təala ruzu verib, sərf edirsən, xərcləyirsən və Allah yolunda ibadətə gedirsən. İzən, minəl məqasidil əsasiyyə li rızqilləh, bu da bizə öyrədir ki, Allahın sənə verdiyi ruzinin əsası, məqsəd odur ki, huva təəbbudullah bihi. Onunla Allah'a ibadət edəsən. Bin nəfəqa, xərcləməklə, və zəkət, və sədəqa, zəkatla, sədəqə ilə, yetim yedizdirməklə, Allah təala sənə ruzu verib, gedib kimləri isə yedizdirirsən və s. Və həmçinin hədiyə verirsən, yığıb öz evində saxlamırsan. Xəsisliyi eləmirsən. Ruzini yığıb saxlamırsan evdə. Xərcləyirsən. Bir yollarla xərcləyirsən.
7-ci və min aqidətil fi əl-muslifi rızq, həmçinin müsəlmanın ruzi babında, yəni ruzi mövzusunda etiqadı. Ənəllaha əzzə və cəllə fəddələ bəğdən nəs əl-əbəd fi rızq. Bilməlisən ki, Allah təbarəkə və tealə insanların arasında bəzisini, bəzisindən ruzisini artıq eləyib. Yəni, bəzi insanları Allah təala ruzisini çox verib, bəzisini az verib. Fə ətə hədə və basətə ləhu kəthir. Görürsən, bunun ruzisini olduqca az eləyib və filan kəsin ruzisini baxırsan ki, Allah subhanahu və teala çox verib ona ruzini. Və ətə zəlik əqallə minhu və harramə thəli fələn yuhdiyə şeyən. Və görürsən ki, Allah təala, yəni insanlar var ki, onları heç nə verməyib. Ruzisini az verir. Buyurur ki, Allah təbarəkə və teala, vəllahu fəddələ bə'dəkum alə bə'dun fir rizq ayə. Allah təala ruzidə sizin bəzinizi bəzinizdən üstün etdi, fəzilətli etdi. Və hədə reysi bir qarib. Və şeyx deyir ki, bu qəribə deyil. Lakin min lətif əsrar rızq, lakin deyir ruzinin incə sirri burasındadır ki, ənəkə təcidil əvvəl əllədi busitə ləhu fir rızq, və yəmlikul kəsir lə yəşğur bidəlik. İncəlik burasındadır ki, bəzən Allah təbarəkə və teala o insana ki, çox ruzi verir. Onun malını, var dövlətini çox edir. Amma o bunu görmür. Bunu hiss eləmir. O, bu qədər ruzi ilə elə bilir ki, məhrumdur, azdır bunda. Görmür onu. Var belə insanlar, yoxdur. Çoxdur belə insanlar. Görürsən ki, sən niyə narahat olursan ki, sənin ki, hər şey var. Yəni, o qədər ruzi ilə yenə də deyir, azdır. Həqiqətən hiss edir ki, onda azdır. Ləkin həyatuhu cəhim. Yəni, görürsən ki, hər şey var, lakin həyatı dardır. Yəni, həyatı yəni, acınacaqlıdır o qədər ruzi ilə. Yəni, o qədər ruzi ilə elə yaşayır ki, elə bil ki, onun mülkü yoxdur. Vəl-əxar, digər isə, əl-ətiyəl-qəlil, hansı ki, onun az verilib ruzi. Bəziniz görürsən, o qədər az verilib ki, ailəsinə xərcili bilmir. Yəni, o qədər az verilib ruzi. Və mə zəlik, şeyx buyurur ki, bununla yanaşı, yara ənəhu qəd utiyə xeyran kəthiran, o elə görür, elə hiss edir ki, elə özünü, özündə elə bilir ki, buna hər şey verilib, çoxlu bir ruzi verilib və ənəhu ruziqa rızqan azimən, əzəmətli bir ruzi ilə Allah təbarəkə və teala onu ruziləndirib. Məs sirru fi zəlik? Şeyx buyurur ki, bunun sirri hardadır? Birinci ilə ikinci ilə, bax, bunun arasında olan fərq, yəni sir hardadır? Buyurur şeyx rahimahullah, əs-sir, sir burasındadır ki, ənəl rızqəl haqiqi rızqul qalbil iman vəl qəna. Həqiqi ruzi qəlbin imanla və qənaətlə ruzilənməsidir. Həqiqi ruzi qəlbin imanla və qənaətcil olmaq insanı, yəni qənaətlə ruzilənməsidir. Fəmən razaqahullahul qəna'a, Allah təala kimə qənaət, qənaətlə ruziləndiribsə, fəqət qutiyə xeyran kəthiran, artı ona çoxlu bir xeyir verilmişdir. Və əhəssə bir səadəfi dünyahu qablə əxirətəhu, və bu dünyada axirətdən qaba səadətini hiss edir o insan. Az da olsa, yəni buna qənaətcil bir, yəni qənaət neyməti verilib. Ona görə Ömər radiyalanhu, Əbu Musa əl-Əşəriyə radiyalanhu məktub yazır. Məktubda deyir ki, vəqnə rızqik minəd dünya. Dünyada sənə verilən ruzi ilə qani ol. Fə innən rəhmən, çünki rəhman olan Allah fəddələ bəzi ibadi halə bəzi fəl-rızq qulları arasında bəzisini, bəzisini, ruzisini artıq edib. Yəni, ona görə sənə nə verilibsə, onunla qənaətlən. Yəni, qənaətlənmək neyməti. 8-ci Və minəl əqaidil mühimmə fi bəbir rızq həmçin ruzi babında mühüm eytiqatlardan Ənəhu lə yutləb illə min Allah. Ruzi Allahdan başqasından tələb olunmur. Yəni, birdən ruzi istəsən, nəsə istəsən, gedib nə badə Allahdan başqasından istəyəsən. Yəni, ruzi Allahdan başqasından tələb olunmur. Və lə yusəl illə vəcihil kərim. Yalnız Allahdan istənilir. İzə səəl təfəstəim fəsəlilləh. Ona görə buyurur ki, nə istəsən Allahdan istə, və istəən təfəstəim billəh. Yardım, kömək istəsən də Allahdan istə. Və lizə zəmməllahu tealə uləyikəl-ləzinə yədəunə qeyrəh. Allah təbarəkə və tealə o kəsləri məzəmmətliyib. O kəsləri ki, ruzini başqasından tələb edirlər.
Allah təbaraka və təala buyurur ki: "Və ya'budun min dunillah." Onlar Allahdan başqasını ibadət edir. "Mə la yamliku lahum rizqan min as-samawati wal ard." Göylərdən və yerlərdən onlara ruzi verə bilməyən, yəni ruziyə malik olmayan birinə, yəni ruzi verə bilməyənə ibadət edirlər. "Və la yastati'un." Heç onlar ruzi verə də bilmirlər. Allah təala məzəmməti bu insanları ki, kim ki Allaha qoyub başqasına ruzi istəyir. Və əmara cəllə və alə جل وتعالى عباده المؤمنين بطلب الرزق عنده أنت الله تعالى بزاء أمر دي بجي روزني ondan istiye فابتغوا عند الله الرزق روزني Allah'tan isteyin Allah yanından isteyin وعبدوه واشكروا له ve ona ibadet edin ve ona şükür edin من طلب الله وسأله وبذل الأسباب وتوكل عليه kim Allah'a Allah'tan ruzini istese sebeplerden tutsa Allah'a tevekkül etse Allah tebaraka ve teala ona gözlemediği yerden ruzi verer وَأَمَّا مَنْ اتَّخَذَ إِلَى غَيْرِ اللَّهِ وَتَغَالَى أَوْ إِنْسَانٌ كَيْ اللَّهْتَنْ بَشْقَسِنَا يُنَلِير وَتَعَلَّقَ قَلْبُهُ بِمَا فِي يَدِ فُلَانٍ وَفُلَانٍ öz qəlbini filankəsin filankəsə bağlayır filankəsin əlinə baxır onun əlinə baxır bunun əlinə baxır ruzini Allahdan istəmir artıq yəni o bununla düzgün etmir və Allahı tərk edib onlardan istəyir və bununla Allah təbaraka və təala onu zəlil edir ona görə insanlara bağlanan İnsanların əlinə baxan insan əksər hallarda zəlil olur. Zəlil görkəm alır. Yəni, insanlara etimad etmək olmaz, qardaşlar. İnsanlara bel bağlamaq olmaz tam şəkildə. Gər insan hər bir şeyi Allah təbarəkə və təalə istəsin. Yəni, Allah təala ruzini kəssə, heç kim verə bilməz sənə ruzi. Necə buyurur Allah təbarəkə və təalə, Əmmən həzəlləydi yarızuqukum in əmsəkə rizqah. Yəni, o ruzini kəssə, sizə kim ruzi verə bilər? Heç kim. Allah təbarəkə və təala ruzini kəssə, heç kim ruzi verə bilməz. 9-cu etiqadımız odur ki, inna i'ta'ullahu və iqdaquhu subhanahu fir-rizq alal-'abd la yadullu ala mahabbatillahi li hadzal-'abd. Bu da çox mühümdür. Allah təbarəkə və təalanın filan kəsə ruzi verməsi o demək deyil ki, Allah təala onu sevir. Bu da etiqad etməlisən. Hər birimiz Allah kimə ruzi verirsə, bol-bol nemətlər var dövlət, elə fikirləşmə ki, Allah onu sevib verir. Belə fikirləşmə, belə fikirləşmə ki, Allah ondan razıdır. Baxın, Allah təbarəkə və təala kafirlər haqqında buyurur ki, "Və mən kəfara, hər kim küfür edərsə, nəyəri deyir? Fə umətti'uhu qalilən. Biz onu müəyyən qədər əyləndirərik. Var dövlət verərik ona. Yəni, var dövlətin verməsi o demək deyil, sən sevirəm. O demək deyil, Allah subhanətə səni sevir. Thumma darruhu ilə azəbin nar və bi'səl masir müəyyən qədər verərik ona, əyləndirərik, sonra onu əzaba atarıq, cəhənnəm oduna. Fələ vusiyə aleykə fir rızq və asbəhdə turbihul uluf bədələl miət. Yəni, şeyh buyurur ki, əgər sənin ruzin çoxalsa, yəni yüzlərdən minlərə çevrilsə, yəni məbləğ, pulun var dövlətin, yəni elə fikirləşmə ki, Allah səni sevib verir. Yəni, belə deyil, yəni Allah təbarəkə və təala ruzi kimə verirsə, o demək deyil ki, ondan sevir, ondan razıdır. Ona görə buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisini diqqətlə qulaq as. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İzə rəyit Allahə yu'til abdə minəd-dünyə. Əgər o insanı görsən ki, bu dünyada Allah ona ruzilər verir. Və huvə qaimun alə məasihi. Və o asili günahlar üzərindədir. Yəni, günahlar üzərində israrı olduğu halda ona ruzilər gəlir. Belə bir insan görsən deyir, fəl-yəhzav fəinnəmə huvə istidrac. O istidracdır deyir. Onu müvəqqəti əzaba aparır. O müvəqqəti əzaba yaxınlaşır, həlaka. Aydındır. Ona görə Allah təbarəkə və təala buyurur ki, فَلَمَّا نَسُوا مَا ذُكِّرُوا بِهِ فَتَحْنَا عَلَيْهِمْ أَبْوَابَ كُلَّ شَيْءٍ حَتَّى إِذَا فَرِهُوا بِمَا أُوتُوا أَخَذْنَاهُمْ مَغْتَةً فَإِذَا هُمْ مُبْلِسُونَ Onlar özlərinə edilmiş xəbərdarlığı unutduqları zaman hər şeyin qapılarını deyil, onların üzünə açdıq, özlərinə deyil, verilən şeylərə sevindikləri zaman qəflətən yaxaladıq onları deyir. Yəni onlar deyir, naümid qaldılar, peşman qaldılar deyir. Aydındır. Bu qardaşlar yəni qısa yəni ruzi babında yəni etiqadımızdır. Yəni bu şeylərə etiqad etmək lazımdır ruzi babında. Hətta yəni naqisliklərə yol verməyə ruzi babında. Görürsən bəzən qardaşlar, bəzən insanlar ümumiyyətlə ruzi az gəlir, narahat olur, şikayət edir, deyinir. Görürsən bəziləri ruzi gəlmir, gedib başqasından istəyir. Bəziləri filan filan bu qaydalar bu etiqad, yəni bu cəvaniblər onun üçündür ki, sən öz bu mövzuda öz əqidəvi bərkidəsən. Bərkidəsən. Narahat olmayasan.
hədislər, ayələr, yəni heç birinin ruzisi tamamlanmamış, ölməyəcək. Bunlar hamısı, yəni bu qaydalar, yəni bu etiqad sənə öyrədir ki, narahat olma. Yəni sənə nə yazılıbsa, nə yazılıbsa Allah təbarəkə və təala sənə nə təqdir edibsə, yəni hamısı sənə gələcək və hamısı sənin üzərinə, yəni onlara veriləcək sənə. Ona görə insan gərək narahat olmasın. Bu çox yəni lazımlı bir məsələ idi deyə xatırlatdım və Allah təbarəkə və təala istəyirəm ki, yəni bizə işli faydalardan etsin. Mövzu ilə bağlı suallar varsa qardaşlar, verə bilərsiniz.